Şəkərin yeməklərə və içkilərə xüsusi ləzzət qatdığını bilirik. Lakin bu da sağlamlığımıza ziyan vurur. Normadan artıq olduqda piylənmə, diş çürüməsi, ikinci tip diabet və ürək xəstəliklərinə gətirib çıxarır. Belə mənfi təsirlərindən başlıcalarından biri kimi, hətta şəkər xəstəliyinə aparılan yolu da qeyd etmək olar ki, ağ şəkərin özünü və yüksək miqdarda şəkər ehtiva edən məhsulların istehlakı nəticəsində dərhal qana qarışma baş verdiyi üçün qan şəkərin sabitliyinin, stabilliyinin pozulması, qan şəkəri səviyyəsində ani yüksəlmə və enişlərin müşahidə olunması, nəticədə insulin rezistentliyi dediyimiz halın baş verməsi və sonda şəkər xəstəliyinin baş verməsi ən başlıca sağlamlıq problemlərindən biri kimi hesab oluna bilər. Emal olunmuş şəkərin həddindən artıq istifadəsi insanda asıllıq yarada bilir. Məhz buna görə də onun daha az porsiyalarla istehlakı tövsiyə olunur. Sağlamlıq hər kəsin şəxsi seçimindən və həyat tərzindən asılıdır. Lakin bu bir həqiqətdir ki, şəkərin həyatımızdakı rolunu və qidalanma vərdişlərimizi yenidən nəzərdən keçirmək sağlamlığımız üçün çox vacibdir. Nilufər Səlim, Vahid Zalov, Teli Səhər.